Belə dəyərli izləyicilərimiz, yarışmanın sonuna gəldik, çatdıq. Yavaş, neynirsiniz? Narahat olmaq. Bunu gözümü qaşımı partladarsınız. Hə? Sonra deyərlər ki, əməkdar artist məşhur aparıcını döydü. Yox, bütün saytlar yazar da bizdə. Başını partlada bilər, döydü. Hesab bax oradadır, dəyərli izləyicilərimiz. Mən istəyirəm ki, operatorlarımız çəksinlər geniş planda. 8-4. Hə, Vasif Məhərrəmli uduzdu, dəyərli izləyicilər. Qardaş yestidir də bu mənə baxdı. Əslində dostluq qalib gəldi, belə deyirlər. İndi biz də belə deyik. Amma doğrudan mənə bilyardı da yaxşı oynayırdı oradan, qaşa gördü. Oynayırdı da, kəmərli oynayırdı. 8 nömrə uduzdu ki, yəni şotu gördüm, vermək istəyir. İsrarlıdır, israrlıdır. Ürək istəyir ki, şot versin. Hə, hə. Pul var üstündə, yoxsa? Var, var. Nə qədər? Var. Təxminən nə qədər? Sənə bir söz deyim. Çox pul var. Yaxşı da. Ha, xəştə bilmirəm, namus evdə dını durur. Ay, yox, ay, yalan deyir, mən xəştəyənəm. Xəştəyir, yəni uşağa bir də xəştəyir, yəni şeydə yox, hamısı durur. Amma əsas pul yığır da, yox. Yığır da xəştəyir, zarafat. Yəni, pulu var. Onun əlaçıqdır, yoxsa yox, necə bir dostdur? Mənə maraqlı gəlir. O, pulu səliqəli xəştəyir. Ay, sağ ol. O bədxərç deyirlər, o bədxərç deyil. Bilir ki, mən pul xərçləmək, o işin bilən adam, mən bilmirəm. Əsas odur ki, sizdə pul xərçləyir. Amma mən bilmirəm, özü bilir də. Mən bilmirəm, amma o səliqəli xərçləyir. Əgər bundan xoşu gəlirsə, bunu... Nə deyirəm? Düz deyil, düz deyil. Geyimdən xoşu gəlirsə, böyle görürsən ki, məsələn... Geyimə, məsələn, geyim xatirinə mən almıram. Əgər xoşum gəlirsə alıram. Bir ara yaman brend falan. Yox, həmişə var, amma mən geyim xətirini almıram. Ta ki, bu brend məsələn nədir, mən xoşuma gəlmirsə, mən onu almıram. Yaraşmırsa almıram. Ha, o bizdə o hər kimizin xasiyyətidir. Bilirəm, məsələn, bu brenddir, bunun qiyməti çox bahalıdır. Amma mən xoşum gəlmir. Xoşuma gəlmir. Ola bilər o brenddir. Mən xoşuma gəlmir. Yəni, rahat nədirsə əslində? Yaraşmır.